Sənət Uşaq Musiqi və İncəsənət Mərkəzinin Uşaq Rəqs qrupunun bədii rəhbəri, xoreoqraf Günay xanım Muradi. Xoş gəlmisiniz, sabahınız xeyir olsun. Yəni, hələ qeyd etdiyin kimi, bax deyirsən, o musiqi mahnıda deyilir ki, uşaqlar söylüyor ki, dərslərdən yorulduq, amma rəqsdən məncə yorulmaq olmaz. Həm stres atırsan, həm əylənirsən, həm deyirsən, həm gülürsən. Belədir, Günay xanım, bəli, yoxsa... Elədir. Dərslərdən yorulsalar da rəqsə qaçaraq gəlirlər. Çox böyük həvəslə gəlirlər. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Və təbii ki, 1 iyun tarixində bizim mədəniyyət beşiyimiz, mədəniyyət paytaxtımız Şuşada gözəl bir tədbir baş tutdu. Bu tədbirdə sizin də bu kollektiviniz, hal-hazırda studiyada kiçik heyət, amma böyük kollektiv var da. O kollektiv də iştirak etdi. İstəyirəm ki, bax elə bu tədbirdən təəssüratlarımızı öyrənək. Tədbir möhtəşəm idi. Çox sevincli, çox qürurluyuq ki, biz həmin tədbirə dəvət aldıq, iştirak elədik. Çox möhtəşəm hazırlanmışdı. Uşaqlar üçün unudulmaz günlər oldu. Onlar xarici ölkədən, türk dilli ölkələrlə dostluq münasibəti yaratdılar. Bir səhnədə çıxış elədilər, bir-birinin tarixlərini öyrəndilər, bir-birinin rəqslərini öyrəndilər. Yəni, bir sözlə möhtəşəm idi. Yəni də mən çox qürurluyam ki, kollektivimlə həmin tədbirdə iştirak etdim. Həmin görüntüləri görürük. Hansı rəqslərdən çıxış elədi sizin kollektiv? Bizim kollektiv Ulu Öndər Heydər Əliyevin sevdiyi bir musiqi, Küçələrə su səpmişəm. Musiqisinə möhtəşəm və deyərdim, yeni bir səhnəmiz üçün yeniliyi olan bir rəqs kompozisiyası ilə çıxış etdilər. Siz idiniz həmin? Bəli, bəli. İnşallah rəqsi görəcəksiniz ki, çox fərqli, çox gözəl bir rəqs idi. Çox büyük alqışlarla qarşılandı. Gələn qonaqlar rəqsi xüsusi sevdilər. İkinci rəqsimiz isə Səməd Vurğunun şeirinə həsr olunmuş. El bilir ki, sən mənimsən. Çox yeni bir musiqi altında. Möhtəşəm bir rəqs idi. Yeri gəlmişkən, o sözlər də Səməd Vurğunun Azərbaycan şeirini Ulu Öndər Heydər Əliyevin ifasında xüsusi səslənirdi. O da sevirdi o şiirini. Məhsəhnədə də həmin şiir səsləndi. Elə Şuşada bu təşkil olunan beynəlxalq festivalın da divizi bundan ibarət idi. Yəni, Ulu Öndərlə bağlı olan Heydər Əliyev Türk Dünyası Birliyinin böyük carçısı. Yəni, ona həsr olunmuş belə bir festival davamlı olacaq yəqin ki, növbət illərdə yenə də keçiriləcək. Bildiyim qədər davamlı olacaq. Yəni, mən bildiyim qədər hər il 1 iyun Şuşada. Günay xanım, təsəvvür eləyin, Şuşada festival bitər-bitməz. Elə gecə artıq heyət, yəqin ki, xatırlayırsınız, elə sizin qrupda onun tərkibində idi. Heyət yola çıxdılar və səhər tezdən artıq bizim proqramımızda qonaq idilər. Öz isti-isti təəssüratlarını bölüşdürər. Hətta digər ölkələrin də gələn nümayəndələri öz rəqs qruplarını burada nümayiş etdirdilər. O qədər böyük təəssüratda danışırdılar ki, həm Şuşa məkan kimi xoşlarına gəlmişdi. Heyran olmuşlar, valeh olmuşlar. Həm də belə bir tədbirin təşkil olunması əslində nə məqsəd daşıdığı onları təəccübləndirməmişdi. Sadəcə gərəkli və vacib olduğunu xüsusi qeyd elədilər. Xüsusi məsuliyyətlə yanaşırdılar. Bəli. Həm uşaqlar bir-birini tanıdılar, həm mədəniyyətləri tanıdılar. Türk dilli ölkələr, bəlkə də uşaqlıqdan başlamaq lazımdır ki, artıq gələcək hesablanmış bir addım olsun ki, uşaqlar digər dövlətləri tanısınlar, mədəniyyətləri haqqında, hətta milli geyimləri belə. Artıq onların rəqslərində o elementlər var idi, biz hiss elədik. Bir necə deyim, mən sizə bir orada yaşadığımız hissi başa salam. Zaten uşaqlarımız çox vətənpərvər ruhda böyüyürlər, milli rəqslərin sədaları altında, milli rəqsləri öyrənərək çox vətənpərvər xalqın sevən nümayəndələrdir. Ancaq Şuşada bizim uşaqlar Azərbaycan ölkələr, bizim kollektivlər o qədər fəxirlə gəzirlər və qonaqlara bunu fəxirlə göstərirdilər bütün uşaqlara ki, bizdə burada şəhidlərimizin ruhu yatır, bizdə burada hər bir şey danışmaq istəyirlər. Yəni, hər uşağı tutub onu danışmaq istəyirlər ki, bura bilirsiniz haradır, siz bilirsiniz haradasınız. Onu biz müəllimlər hamıdıqlardan baxadıq. Bax, indi böyüyən gənc bizim evladlarımız artıq xoşbəxt nəsli nümayəndələdilər və nə yaxşı ki, bizə bunu yaşadanlar, Ali Başkomandan Müzəffər, ordumuzun Ali Başkomandanı İlham Əliyev və xalqımızın igid oğulları artıq övladlarımızı xoşbəxt etdilər. Və biz qürurla artıq Şuşa torpağında addımlayaraq və digər xalqların nümayəndələrinə də bunu sevinç hiss edirik. Və mədəniyyətimizi qürurlu şəkildə təbliğ edirik və təbliğ edənlər sırasında da sizin də özünə məxsus payınız var, sizin kollektivinizin. Və istəyirəm ki, baxın, görürük balıcı uşaqların bu performansını.
Qeyd elədiniz ki, biz fasilə zamanı bundan da kiçik, az yaşlı gruplar var, böyüklər də var həmçinin. İstəyirəm bunlar haqda biraz danışasınız, bu pedagoji fəaliyyət haqqında. Adətən uşaqlarla işləmək bir balaca çətindir, dərslər, məktəblər, uşaqlar hər yəni yetkin insan deyil ki, hər elementi peşəkar şəkildə ifa eləməyə, göstərməyə çalışsın. Bu çətin deyilmi? Öz çətinliyi var peşənin. Sadəcə bizdə elə qurulub ki, proqram. Uşaqlar özlərindən böyük qrupa baxırlar. Məsəl üçün, bu uşaqlardan böyük Şuşaya gedən qrupumuz. Onlara valideyn belə baxırlar ki, biz də onlar kimi olmaq istəyirik. Biz də elə konsertlərdə oynamaq istəyirik. Çox böyük həvəslə, məsuliyyətlə yanaşırlar. Həvəslə konsertlər gözləyirlər. Ən kiçik yaş qrupumuz 4 yaşlılardır. Belə deyim ki, mənə bəzən elə gəlir ki, onlar zalda yeriməyə başlayırlar. O qədər kiçikdirlər, balacadırlar. Ümumiyyətlə, ən az yaşlı qrup 4 yaşdan başlayır. Biz də 4 yaşdan başlayırlar. Fərqli-fərqli olur. Yəni, yaş limiti var burada yoxsa? 4 yaş. 2 yaş yarımlıq uşağımız var. Böyüklərdən də yaxşı oynayır. Deməli, istedad. İstedad, bəli, istedad. Amma hər bir halda kiçik yaşlıların artıq həyatı rəqslə başlaması yaxşı bir ənənədir. Həm onların sağlamlığı üçün, həm bədən quruluşu üçün, ümumiyyətlə, mədəniyyəti bilməsi üçün. Azərbaycanın tarixi mədəniyyətini bilmək, xüsusilə də rəqslərdə bu yaxşı bir ənənədir. Günay xanım, təşəkkür edirik sizə. Bu məsuliyyətli, vacib və səbir tələb eləyən ən çox da işinizdə uğurlar arzu edirik. Ən əsası odur ki, siz Azərbaycan vətəndaşını mədəni, intellektli, tarixini bilən və onu rəqsi ilə nümayiş etdirməyə bacaran bir övlad böyüdürsünüz, yetişdirirsiniz. Mən sonda Nailə Günah xanıma bir sual vermək istəyirəm. Təhsil müəssisələrində, yəni orta məktəblərdə belə deyək, son zəngin çalınma müddəti bəllidir. Amma bu rəqs məktəblərində son zəngi olur ya, yox? Adətən iyul ən isti aylarda biz müəyyən müddət dərsləri dayandırırıq. Ancaq onu son zəng kimi qeyd eləmək olar ya, yox? Uşaqlara açıq dərslər təşkil olunur, amma yox, qeyd eləmək olmaz. Çünki davamlı uşaqları dərsə çağırırıq ki, bugün biz buraxırıq. Bir müddət sonra ki, bilirsiniz, bir konsertimiz var, zəhmət olmasa geri gəlin, bağdan gəlin, getməyin. Bir məqamı da qeyd edin, bizdə ansambldə, sənət uşaq müsiqi mərkəzində fərqliliyimiz odur ki, xadə qrup olaraq bizdə atipik uşaqlar da var. Bizim uşaqlar jestika dilində bilirlər, bizim uşaqlar autizm uşaqlarla birlikdə rəqslər edirlər, eşitmə əngəlli uşaqlarla, əllər arabasında olan uşaqlarla bir atmosferdə böyüyür. Təşəkkür edirik Günar xanım. Sənət Uşaq Musiqi və İncəsənət Mərkəzinin Uşaq Rəqs Qrupunun bədii rəhbəri, xoreoqraf Günay Muradlı bizimlə həmsöhbət idi. Təşəkkür edirik.